1987-ci ildə biz teatr olaraq Qubadlıya qastrola getdik. Bunu danışmasam olmaz. Onda yeni mənim maşınım vardı, Arif'in maşını yox idi. Mən, Elçin, Həmidov rəhmətli, Arif məni ilə getdilər maşınla. Heç indi o yolları tanıyaram mı bilməyəm, amma mən Qubadlıya maşın sürmüşəm. Arif bir yəşik gətirdi belə. Dedi ki, Kübra xan, bunu maşının arxasına qoy. Mən elə bildim ki, bu yemək götürüb. Amma qızım bilir, biz yolda yeməyə ehtiyacımız yoxdur. Arif də yanımızdadır, Allah'a şükür. Xalqımız bizi heç vaxt ac qoymur. Harada qalsaq, otursaq, yemək yiyib gedərik. Amma yenə beynimdə qaldı ki, bu nədir bu götürüb görən? Gəldik, çatdıq, konsertlərimizi verdik. Dedi ki, Kübra xan, bir kəndə gedəcəyik. Durduq, bir kəndə getdik. Getdik, bu ailəni tapdıq, dedi ki, mən sənin mənə yazdığım məktuba görə sən istədiyini gətirmişəm. Kübra xan maşın dalından o yaşıyı ver. Mən də yaşıyı çıxartdım. Bu nə olar? Deməli, getdiyimiz evdə iki qoltuq ağacında gəzən bir şikəst oğlan var. Qubadlı da dağlıq yerdir, bu da kətdə olur. Deməli, bu yerdikcə o qoltuq ağacının ucundakı reyzinlər yiyilir. Uşaq da zəkaya bax, götürüb Arifə məktub yazıb. Ki, nə olar, gör Bakıda ondan tapırsam, mənə bir 5-6 dənə göndər. Çünki taqqa-taq dəmir eləyir, sinirlərimə toxunur. Arif də bunu axtarıb, Bakıda, orada buna xəbər veriblər ki, deyir, getdim Razinə, orada apteklərin bazası var. Orada mənə dedilər ki, bunu Leningrada ismar, alıb adresi, Leningrada yazıb. Leningraddan bir yaşı ona reyzin göndəriblər. Bax, o reyzini Arif apardı, o oğlan çox kasıb idilər. Biz evə girib, bu oğlanın əlimizlə dəmirin ucuna reyzin taxırıq, gördük, ölçü də düz gəlir, sevinmişik. Bir də gördük, bu kasıb ailə bizə qoyun kəsir. Allah and olsun. Ondan sonra Arif neynədi? Arifin cibləri var, desin, 7-8 bığı var idi. Hamısında o saça taxan şeylər var, onun ucunu hazırlayıb. Dedi, bunlar bizə qoyun gəlsir ki, buraxan, ayıbdır. Elçin, gəl, filan-filan səhnən oynayaq. Dedi, kəndə xəbər verin, biz konsert oynayacaq. Allah haqqı, yarım saada qədər bütün kənd yığıldı ora. Özlərindən adam qoydu qapıya, belə də, dedi, belə gəlməyin, pul verin. Yığdıq, tamaşanı oynadıq, o pulu, o bizə kebab kəsən ailəyə, hədiyə elədik. Çıxdıq, gəldik. Arif, Allah rəhmət eləsin. Bu idi. Onun üçün göz yaşı tökməmək olmaz.